balamızın evine dönülmesi. Bir il yarım dəqiqəyik. Biz oradan bura gəlmişdik. İşte macələrimizi elədik. Çay elədik macələrimizi. Ve il yarımdan sonra şükürler olsun, hamiləlik haberini verdik. Yeter 5 günü hamiləliyimiz. İlk hamiləliyimiz, il yarımdan sonra. Üzün gülsün görək. Axır ki, Fədən xanım, mən nə vaxt hamilə qalacağım? Fədən xanım, mən yanına bile qalmıram. Ne vakit ne? Sen bu ay yazmayacağım ki dayandım muayenelere başlam. Koy muayenemizi eleyim bakalım küre ne olur. Sen tamam bu ay kalmadım. Ben niye hamile kalmadım? Akati kaldın ay yine. Ne işte? Her gün biz oradan gelip geleceğiz. Ha? Buradan gelip araya kalmama. Ben önce masrafı var kalabilirim. Tebrik ederim. Gözün aydın olsun. Sağ salamat inşallah hamileliğimizi. 9 ay biz neydi? Aybaşı göre 7 hafta 5 gün. İnkişafa göre 7 hafta 3 gün. CDL 12, GES 24. 7 hafta 3 günlük normal ikişeklerden şu anda. Bizim Günay'la ilk hamileliğimizdi. Hamile kalmamıştan da bak Günay'la muayicelerimizi elədik. Ne kadar vaxt aileliydin ay Günay? Size gelende 9-10. Aydaydık. 10. ayında hamileliğiydi. Hamileliği için tələsirdik. Fərdən xanım, mənim ne vaxt şahım olacak? Fərdən xanım, mənim ne vaxt hamile eləyəcəksiniz? Axır ki hamile kaldıq. Müalicə elədi, sağ olsun, sözə qulaq astı. Müalicələr nəticəsində hamiləlik oldu. Bir ilimizin tamamında oldu, yox, tamam. Hamiləlik. Sayəsində müalicələr aldı. Sonra da hamilə qaldı. Bir dənə mənfimiz o idi ki, Günay ilə bizim aramızda yol fərqi var idi. Rayonda yaşayırdı Günay. Hamiləlik vaxtında, sağ olsun ki, biraz narahat hamiləlik keçdi. Bir ay bundan qabaq, yoxsa ay yarım bundan qabaq, Günayın suyu getməyə başladı. Suyu gedər-gedər təzdən Günayımızı koyduk stasyonara, nəzarət altına. Həmin şükür bu günlərim artıq 37 həftəyə demək olar ki, gəlib çatmış. Göstərişini keçəliyə kəsiyinə gedirik.